özünü ancaq belə şeylərdə hakim hiss edir. Başqa şeydə hakim deyil ha. Yalnız insanları məhkəmə zalından çıxartmaq, bizə etiraz etdiyimizə görə xəbərdarlıq etmək, bunda belə qürurlanırıq, yox, mən hakiməm, mən burada özümü necə göstərim hakimi? Mən bir heç doğru sözə səsimi çıxarda bilmirəm, bu qədər sübutları səsimi çıxarda bilmirəm, mən üzə duranları yönləndirirəm, mən ancaq bunda sübut eləməliyəm ki, bəli, mən bu prosesdə hakiməm. Sən hakim deyilsən, sən köləsən, qulsan, cinayətkarsan. Tofiq bəyin məhkəməsi xüsusilə gərgin keçdi və süni şəkildə gərginlik yaratdılar. Adamı dördüncü dəfə şərbiyərək, ona qarşı süni şəkildə cinayət işi quraşdıraraq həbs elədikləri bəs eləmir. Məhkəmə prosesində də tamamilə süni şəkildə gərginlik yaradıb. Sonda ona gətirib çıxardı ki, hakim elan elədi ki, bundan sonraki prosesdə Nigar xanım və Seymur bəy Tofiq bəyin qızı və kürəkəni iştirakına icazə verməyəcək. Tofiq bəy bəyan elədi ki, onlar iştirak eləmədiyi üçün o da məhkəmə prosesinə gəlməyəcək. Gərginlik daha da artdı və siz hamınız gördünüz. Tofiq bəyin bacısı stresdən şok vəziyyətinə düşdü. Çox ağır anlar yaşadıq, çətinliklə özünə gətirmişik. İndi təcili yardım üçün müraciət olunub. İndilərdə yəqin ki, təcili yardım gələcək. Baxın, bir ölkə qəhrəmanının, gerçək milli qəhrəmanın şərlənməsi, ona qarşı saxta cinayət işinin quraşdırılması görün nə qədər insanı az qala həyatdan məhrum edir. Görün nələr eləyirlər bunlar, bilirsinizmi? Bir var məhkəmə səhvi ola bilər, istintaq səhvi ola bilər. Bir var ki, qərəzli şəkildə hər hansı bir hadisəni təhrif eləyərlər. Bir də var ki, Tofiq bəy bugün açıq-açıq sübut elədi. Havadan, sudan, heç bir əsası olmadan Tofiq bəyə qarşı cinayət işi quraşdırılıb, teatr səhnəsi kimi, öncədən rollar bölüşdürülüb, müəyyən adamlara zərər çəkmiş rolu, müəyyən adamlara Tofiq bəylə birlikdə güyə bu cinayət işlədən rolu verilib. Tam bir teatr səhnəsi quraşdırıblar və gözümüzün qabağında bu cür mübariz bir insanı şərliyib həbs edirlər. Bugün Tofiq bəy ifadə verirdi. Əvvəlindən axırına qədər cinayət işini ifşa elədi. Detallı şəkildə ifşa elədi. Hərçənd ki, mənim açığı onun bu əziyyətinə heyfim gəlir. O, heç bir kəlmə danışmasa da bütün Azərbaycan bilir ki, o ölkənin ən dürüst, ən ləyaqətli insanlarından biridir və bu iş onun üçün quraşdırılıb. Amma o, götürdü əvvəlindən axırına qədər bu cinayət işini tamamilə ifşa elədi. Ola bilsin ki, bəlkə detallarla bağlı Nigar xanım daha ətraflı danışacaq. Amma mən bir neçə məsələnin altını cızmaq istəyirəm, hansı ki, bu cinayət işini məhv eləyir və elə oradaca artıq bu cinayət işi qıtama getməlidir, bu adamın bəraəti verilməlidir. Nələrdən söhbət edir? Bir-iki misal deyirəm sizə. Təzəvvür eləyin, həmin bu saxta məhkəmə teatrının aktyorları özlərindən quraşdırıblar ki, güya axı Tofiq bəy o adamlardan birinə, Elşan adlı birinə, güya axı bir günün içində saxta sənədlər əsasında həm viza, həm vətəndaşlıq alacaqdır. Və güya buna görə Tofiq bəyə pul verilib axı 25 min avro, 10 min manata qədər. Və onu həmin o güya sənədi almaq istəyən Elşən Tofiq bəyə bu cinayət işini quraşdırılmağında kömək eləmiş Elnur adlı şəxsə verib filan yerdə. Göstərir orada məhkəmə prosesində, həm gənclikdə haradasa. Amma telefonun lokasiyası göstərir ki, həmin vaxt, həmin saatda bu adam olub Mehdiabadda. Nə bacısının əsəbləri dözür, nə qızının əsəbləri dözür. Biz özümüz hamımız stres içindəyik. Ölkəni bu vəziyyətə qoymaq olmaz axı. Açıq-aşkar, bir hüquqşünas kimi deyirəm. Tofiq Yaqublunun qanunsuz şəkildə azadlıqdan məhrum edilməsinə aparan bu yolda iştirakı olan hər bir şəxs cinayətin içindədir. Bu cinayət işi düzüb qoşmaq birbaşa Azərbaycan qanunvericiliyi ilə saxta şəkildə hər hansı bir şəxsin azadlıqdan məhrum edilməsi, cinayətdə ittiham edilməsi, əgər bu saxtadırsa, bu cinayət əməlidir. Etməyin bu əməlləri. Ona görə də hesab edirəm ki,
xalqımız bu fədakar insanın müdafiəsindən ötürü səsini ucaltmalıdır. Tofiq bəy tək qoyulmalı deyil. Baxın, təcili yardım gəldi Tofiq bəyin bacısını aparmaqdan ötürü. Deməli, bax bu cür stresin içində, bu cür böyük haqsızlıqların içində gözümüzün qabağında dövlət səviyyəsində şərləmə əməliyyatı həyata keçirilir. Ar olsun bu şərləməni həyata keçirənlərə. Həmişə olduğu kimi, yəni bu Tofiq Yağlının bu dəfə cinayət işi ilə bağlı keçən məhkəmə bilirsiniz ki, həmişə gərgin keçir. Sözsüz ki, məlum bir tərəf haqlı olub və qarşı tərəf onun üzünə durursa, həmişə bu proseslər belə gərgin keçəcək. Və bugünkü məhkəmə də yenə o gərgin məhkəmələrdən biri oldu. Bu dəfə mən Facebook postumda da qeyd eləmişdim ki, bugün Tofiq Yağlı özü ifadə verəcək və xüsusən də qeyd eləmişdim ki, Tofiq Yağlı zaten bu cinayət işin başından deyir ki, əlimizdə elə onların onun elə bir faktları, sübutları var ki, elə yalnız o sübutlardan biri yetərlidir ki, hakimin cəsarəti, ləyaqəti çatsın ki, hüquqa istinad edib, özünə hörmət edən hakim hüquqa istinad edib Tofiq Yağlı elə məhkəmə zalından ancaq azadlığa buraxsın. Ancaq biz bugün nə görürük? Tofiq Yağubu bugün özünün xeyrinə olan sübutların çoxluğundan əziyyət çəkir. Çünki çatdırıb hamısını deyə bilmir. O qədər qalaq-qalaq sübutlar, albilər var ki, və bizə bu albiləri bizim özümüz xüsusi gedib haradasa tapıb eləməmişik. Elə bu cinayət işində, bu elə ittiham aktının özündə, elə məhkəmənin bizə təqdim elədiyi sənədlərin içində bütün bu Tofiq Yağubunun tutsuz olduğunu sübut edən ən qədər burada dəlillər var, albilər var. Onlar idi. Yəni bu hakim gedib dairədən, dağdan hardansa gedib nə saxtarısı deyil. Elə ona verilən ittiham aktını oxuyanda orada elə bir epizod var. Mən sadəcə bunu Tofiq Yağlı bu gün məhkəmədə demədi deyə mən bunu səsləndirdim. Onun ifadəsi yarımçıq qaldı, gələ məhkəmədir. Elə təkcə o ifadənin özü kifayətdir ki, bax o reallığın özü kifayətdir ki, faktın özü. Tofiq Yağlı azadlığa çıxsın. Bugün məhkəmə heyəti, hakimlər, üzə duranlar, o müstəntiq Abdulla Cəlili, dövlət ittihamcısı hamısı o qədər arxeyindir törətdikləri cinayətə görə. Çünki bilirlər ki, bu cinayətə görə heç bir məsuliyyət daşımayacaqlar. Tam götürək, sən Tofiq Yağlı pulu vermirsən. Bir ay gözlə, 5 ay gözlə, 6 ay gözlə, 1 il gözlə, gördün ki, Tofiq Yağlı sənin işini düzətmir. Onda deyərsən ki, məni anladıb, məni mənimsin. Adam pulu verib və üstündən 1 sutka 2 saat yarımdan sonra deyə adama zəng gelib deyib ki, nə oldu o işin axırı, nə oldu? Ay necə olur, sən kiməsə boş tapıb pul verirsən, biz kiməsə iş düzəltmək üçün, neysə də kiməsə pul verən adam o dəqiqə zəng eləyər ki, məntiq nənə, elementar məntiq var. Yəni bu müstəntiq gözü kütbeyini də anladıq, deyir, əzlədik, məşrubat çirkindir, anladıq. Amma deyək, sizə nə olub, sizə nə olub? Tofiq Yağlı bütün kartları açır, deyir, bax bu tarixdə deyirsiniz ki, Eldur Məhmədov pul götürüb, həmin vaxtda bu adam Mehtabatda olub, orada olmayıb. Bu adam kifayət idi ki, bu adam bundan pul almayıb da. Və çox güman ki, böyük ehtimalla bütün ssenari müstəntiq Abdulla Cəlli tərəfindən yazılıb, verilib ki, sən buna bunu yazarsan, sən ona da bunu yazarsan Tofiq Yağlıya. Və bu adam Tofiq Yağlıya güya iş düzəlir. Bu adam yalnız WhatsApp-da bir dənə mesaj yazır. Bir, o da noyabrın bilməyəm neçəsi, 8 noyabrda. Bu adamın Tofiq Yağlıya yazdığı mesaj bundan ibarətdir. Və bu adamın Facebook, noyabrın ikisində də Facebookdan, Messenger-dən Tofiq Yağlı yazılan mesajı yazıb. Sadəcə belə də, necə siz bəy, mən sizə qürur duyuram, siz belirsiniz, bu rejimə qarşı döyüşən adamsınız. Özü belə, üzə duran belə özü qəbul edir ki, bu ölkədə hakimiyyət cinayətkar rejimdir, ölkənin cinayətkar rejim idarə edir. Bu qədər faktdır. Və dekabr ayında ümumiyyətlə nə Tofiq Yağlıya zəng olub, nə Tofiq Yağlıya bir kontakt olub. Bundan belə qırmızı-qırmızı dirənirlər ki, yox, Tofiq Yağlı, sən dənə dussan. Sən mən də bugün axşam bütün mən yazmışdım ifşaları bir paylaşacağam ki, ictimaiyyət görsün. Bugün bütün ifşaları, faktlarla, sübutlarla hamısını paylaşacağam. Qoy cəmiyyət də görsün. Sözsüz ki, hökumət özünü çox yaxşı bilir. Necə ki, hakim çox yaxşı bilir ki, Tofiq Yağlı cinayətkardır və onlara Tofiq Yağlı cinayətkar çıxartmaq tapşırılıb. Mən hamısını paylaşacağam. Qoy bunu cəmiyyət görsün ki, gör insanların taleyini necə məhv eləyirlər. Bayaq Cəmil müəllim yaxşı misal çəkdi. 31 necə ki, indi 37-ci illərdəki repressiyalara haqqında düşünənə deyir ki, yazıqları nə gör necə rejim olub ki, bir gecənin içində güllələmə əmri verməklə bu insanların həyatları məhv olunub. İndi real olaraq biz 21-ci əsrdə, 2024-cü ildə yenə həmin şeyləri, bu qədər illər keçməyinə baxın, yenə həmin şeyləri görürük. Mətbuata çıxışım var, mən danışıram. Görün, mənim kimi danışa bilməyən, söz səsini çatdıra bilməyən milyonlarla bu ölkədə insan var ki, bu rejiminin altında, onun baskısı altında əzilir. Bu məhkəmələrdə qanunsuz olaraq həbsdə olan görün, nə qədər adamlar var.
İndi hakim, hakim. Cəsarəti çatmır, o başqa məsələ. Ləyaqəti də çatmır, o da başqa məsələ. Ha, bu qədər sübutların, bu qədər faktların qarşısında söz deyə bilmədi. Və yalnız güya ki Seymur Həzin ilə Nigar Həzin məhkəmə prosesinə hörmətsizlik eləyir və bundan sonraki məhkəmə proseslərində bizim iştirakımız olmadan keçiriləcəyini elan edir. Və qeyd edin ki, bu hakim elə özünü ancaq belə şeylərdə hakim hiss edir. Başqa şeydə hakim deyil ha. Yalnız insanları məhkəmə zalından çıxartmaq, bizə etiraz etdiyimizə görə xəbərdarlıq etmək, bunda belə qürurlanarak, yox, mən hakiməm, mən burada özümü necə göstərim hakiməm? Mən bir heç doğru sözə səsimi çıxarda bilmirəm, bu qədər sübutlara səsimi çıxarda bilmirəm, mən üzə duranları yönləndirirəm, mən ancaq bunda sübut eləməliyəm ki, bəli, mən bu prosesdə hakiməm. Sən hakim deyilsən, sən köləsən, qulsan, cinayətkarsan. Vaxt gələcək, o qədər arxayınam ona, o qədər əminəm ki, vaxt gələcək və hamısı qanun qarşısında cavab verəcəklər və buna görə də mən o günü həqiqətən səbirsizliklə gözləyirəm ki, o gün gəlsin, mən onların məhkəmələrində öndə olum. Belə çıxır ki, mən deyəsən dövr dəyişdiyində yenə vaxtda ömrüm məhkəmələrdə keçəcək, amma bu dəfə müstəqil olaraq məhkəmələrdə keçəcək. Sentyabr 12 saat 16:30-a təyin olub. Yəni hakimlər özü belə vaxtı az eləyir ki, Tofiq ağanın danışmaq imkanı az olsun və bunu sən biraz öncəyə sal və kifayət qədər də vaxt olsun. Sadəcə bunu axşam tərəfinə sal ki, tez bazar elə məsələni həll eləsin və insan taleyi də belədir də onlar üçün. Tez bazar məsələsini həll eləyib, hökm oxuyub cəza müəssisəsinə göndərsin.